Deyirsən ki, keşke beni döveydi, keşke kulağımı çekeydi. Niye hayattayken kıymetini bilmedin bu insanın? Bu sözünüz ümumi olarak doğrudur, ama burada Qurban Elmira xanımda atası yok əzizim. Düzdür, düzdür. Qurban Elmira xanımda atası yok. Ata onu sevmeyibdi. Ata ilə Xeyr Samir müəllim, onun atası var ikən yox idi. Onun atası var ikən orası məlum məsələdir. Ama Elmira xanım atasını sevgi görmüyüb deyə sevgisiz olmalıdır, belə çıxır. Mənim demək istədiyim odur ki, yaxşı, mən sizdən o sevgi doludur da. Duryanla Topinamburun piroğu nədadır? Necə? Duryanla Topinamburdan hazırlanmış piroğu nədadır? Yeməmişəm onu, yeməmişəm. Ay sağ olun, biz onu yeməmişik. Bizdən paxlava şəkər bura soruşun. Sevgi görməyən bir evlat böyüyəndən sonra nə biləcəksiniz de ata sevgisi siz nədir? Siz deyirsiniz, ata mən sevgisi deyirəm. Bilmir, başa düşdü mü? Sizdən dediyim o piroğu bilmirsiniz, o da sevgini Elmir bəy, mən Elmirə xanımın nə yaşadığını çox gözəl bilirəm. Necə gözəl? Praktikalar çox gözəl bilirəm. Gözəl ailəniz deyil, ay Elmir bəy. Onun nə yaşadığını bizim heç bilmirəm. Yaxşı bilirəm. Ona görə Elmirə xanım düz eləyir, bu axtarsın. Yaxşı eləyir, o düz yolu. Elmirə xanım burada qurban deyil. Elmir bəy, mən doğrudur. Atadan sevgi görməmişəm. Bəli. Amma sevgi dolusuz. Sevgi doluyam. Bu bir. İkinci də ki, mən anamdan çox görmüşəm sevgini. Atamın əmsi olanlarından çox görmüşəm sevgi. Ömrü boyu da onları unutmaram. Çünki nə olur olsun, mən onların qarşısında... Elmir bəy, sizə nə lazım idi? İrsi transmisiya ötürürsün, atadan sevgisizlik övladı, övladdan da digərlərinə. Problem ondan ibarət lazımdır sizə. Təbii ki, mən atadan sevgi görməmişəm. Demək, qardaş bacını da sevmək olmaz, görmək olmaz. Problem ondan ibarət gəlir ki, Elmira xanım sırf anasından elə sevgi görür və onun ötürdüyü sevgi də nakamdır. Və bugünkü gün evladına pullar tökən kişilər, amma onu öpməyən, qucaqlamayan, qayğı verməyən kişilər bilməlidir ki, onların evladları əsl ata sevgisi nədir, heç vaxt bilməyəcəklər. Çünki o pulla ölçülmür, o qucaqlamaq... Əfqanistanda, valla bizdə ən kasıb adam Əfqanistanın milyonçusundan varırdı. Əfqanistanda hamacından ölür. Orada sevgi yoxdur, ailə yoxdur. Biz harara getdik, çıxdıq. Aparırıq, piroqa aparırıq. Əfqanistanda məsələri sandır, Xoşqadam xanım deyil. Atasından heç kim sevgi görməyibsə, özgə heç kimi sevməməlidir. Atasından sevgi görməyən adam, ata sevgisinin nə olduğunu bilməyəcəkdir heç zaman. İstəsə də belə nə olduğunu bilməyəcəkdir. Siz delfinlərin ultrasəsini duya bilirsiniz. Hayır Elmir bəy, o qadın ondan ata olmayacaq ki, sözünə görə. Bu mövzunu bulmağa bəzi incə məsələlər var, onlara toxunmaq istəmirəm. Elmira xanımın həyatda rastlaşdığı bütün problemlərin səbəbi və nail olmadığı bütün hər şeyin səbəbi atasından sevgini ala bilməməkdir. Yəni bunu atasından almayıbsa özgələrindən alıb da. Özgələri ki, onun məsuliyyəti ona deyil. Roma papasının sevgisi lazım deyildi. Ona atasının sevgisi lazım. Elmirə xanım, ben sadece bir şey soracağım size. Çok özürlü sayın. Siz şimdi Türkan xanımın hem uşağına hem de Türkan hanıma büyük bir sevginiz var. Bəli. Şimdi de... Kardeşim, bir saniye xahiş edirəm. Biz, Can Bey, mövzu mən sizə verdim efiri, gördüm yox. Biriniz Roma'dan, biriniz Pirok'dan danışırsınız. Məcburam mən icazənizlə sualımı verim. Sizdən kardeşiniz hər halda 18 yaşından gedib, neçə il keçib üstündən? O şey o, haradasa 20 ildən çoxdur. 20 ildə sizi axtarmayan kardeş... Sizce bugün sizin çağrışınıza cevap verecek? O öz işini istese verecek, istemese yok. Yaxşı, nöbeti başka bir sual verim. Sizce o kardeş sizi o derecede sizin istediğiniz kimi isteyipse, sizden razı kalıpsa bu 20 ilde aktarmazdı sizi? Elə anam da ona dedi ki, mən ona nəpis deyə elədim, baxdım. Hə, indi sual verirəm. Nəpis deyə elədiniz ki, 20 ildə özünüzün dediyiniz kimi, övladınız kimi böyütdüyünüz dinar sizə arxa çevirdi və bir daha geri dönmədi. Gör, onun dönməməyində bir səbəbini də bilirəm ki, o elə bilir ki, atam həyatdadır. O qorxusundan ona görə də dönmək. Siz haradan bilirsiniz? Söhbətiniz olub? Olmuyub. Amma bilirəm, atamın azazil xasiyyəti. Atam ona çox zulüm verib. Yenə deyirəm, Poşkidəm xanım, atam ona çox zulüm verib, əziyyət verib. Xayiş edirəm, xayiş edirəm. Bak, bir saat efiri sizə verdim, indicə əzə verin efiri. Anam onu, atamı polisə verdi. Dinarisi özünə, himayəsinə evlat götdü. Tamam da, mən də deyirəm ki, bu boyda yaxşılıq eləyən qadını, uşaqlarını niyə 20 ildə axtarmasın Dinaris? O səbəbkar atandı. Çünki...